Ordumuzun Kəlbəcərlərdə itkin düşən baş leytenantının nəşi tapılıb. Müdafiə Nazirliyi tərəfindən bildirilib ki, itkin düşən baş leytenant Fuad Bağırovun nəşi bu gün saat 12.30 radələrində tapılaraq müvafiq qaydada ərazidən təxliyə edilib. Axtarış işlərinə Kəlbəcər istiqamətində yerləşən bölmələrimizin şəxsi heyəti və xüsusi texnika, həmçinin Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Qeyd edək ki, Kəlbəcərin Alağöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən ordumuzun 4 nəfər hərbi qulluqçusu ərazidə istiqaməti itirərək azmışdı. Hərbi qulluqçularımızın tapılması məqsədi ilə aparılan təxirəsalınmaz axtarışlar nəticəsində yanvarın 29-u səhər saatlarında kiçik çavuş Cavad Hüseynov, əskərlər Maşallah Hüseynov və Yasin Kərimov tapılmışdı. Onlar Kəlbəcərdəki hərbi xospitala yerləşdirilərək həkim nəzarətinə götürülüb. Baş leytenant Fuad Bağırovun tapılması məqsədi ilə axtarış xilosetmə tədbirləri isə davam etdirilirdi.